Here we go. Joao Cancelo artıq Barselona oyunçusudur. Bu barədə Fabrizio Romano məlumat paylaşıb. Belə ki, Barselona Joao Cancelonu 6 aylıq icarə əsasında heyətinə qatıb. Oyunçunun icarəsi iyun ayına kimi davam edəcək. Barselona bu icarəyə görə Əl Hilal klubuna 4 milyon avro ödəniş edəcək. Transferin rəsmi açıqlanması tezliklə baş tutacaq ki, zaten Fabrizio paylaşıbsa böyük ehtimalla ki, bu keçid artıq baş tutub. Klubumuza, bizə, Hansi Flikə xeyirli olsun. İnşallah ən azı ilk dövrədəki kimi, ilk Barselona dövründəki kimi çıxış edər. Xatırlayırsınızsa 45-ə yaxın oyuna çıxmışdı və 4 qol, 5 asistlə yadda qalmışdı. Əsas qol asist deyil, əsas müdafiəsinin möhkəm olmasıdır ki, biz ondan eyni performansı gözləyirik. Hamımıza xeyirli olsun. Xoş gəldin, Cancelo.